Lütfen. Çok sağ olun. Teşekkür ederim. Bu bir yaraştı. Al verelim istedim bak. Şahsiye yazdı Zahmet. Ben şahsiye hiç kime yazmıram. Fatih, çok sağ ol. Çekişte sen yok. Çekişte değil ama haremli. Çok sağ olun. Teşekkür ederim. Nehtarım. Salam. Alver gidip diyorsun. Mənimlə niyə alıqı saxlamaq istəyirsin? Ay Allah, bu kişi də öldürdü. Ay da, canlındayım. Kəsmir səsin. Çal, gidin alın. Xeyrim dəysin qoy. Bir şey al oradan. Dedən gibi almışam, mən ona görə nə alım? Hər şeyim var. Ama 80 yapıyor uşaqlar. Belə qiymət hiç yerde yoktu. Hiç yerde. Bobya var. Yəqin ki o var. Dava düşdü deyə sanırdı. Pəncərənin ortada. İşsiz de axı, necə ördü? Azərbaycanım, Bakıdayım. Başka ülkede değilim. Gəncədən salamlar, salamlar. Nə satılır? Bu da geyim satılır. Bu online butikimdir mənim. Özümə ait şəxsi butikimdir online. Gelsin konteyner yandırıp. Çok sağ olun, ihtiyacı yoktu, konteyner var evimizde. Geyim mağazasıdır, bəli. İnşallah yakın zamanda videolar koyacağım. Geyimle bağlı. Kadın geyimleridir. Biznesmensiz. Küçük biznesim var. Erkek geyimi yoktu. Yo, ona pulum çatmadı. Pulum çatsın inşallah ona da erkek geyimi de açacağım. Hayır. Ben de online mağazada uşaqlar. Ona göre de mağazam yoktu elə ki. Ünvan yoxdur uşaqlar, onlayn satışdır. Yo, pul lazım, pul lazımdır, təbii ki pul lazımdır. İş üçün, hər bir iş üçün pul lazımdır. Çoxdan da yox idim. Abi çok sağ ol. Yapma. Çok sağ ol abi. Teşekkür ederim. Evlisin. Hayır, evli değilim. Şerik olmak istemiyorum şuralar. İnşallah özümün her şey olacak. Özüm her şey eleyeceğim özüm için. Üzümden tebessüm yağır. Ne yapıyorsun?
Heç də canlı dəyəm. Şuralar 138 nəfər. Hə, canlı reklam elədim. Gövün kişidən pul aldım. Düşünmü uşağı şuralar kızdı. Gitmirsən sən? Ara. Ben gedirəm. Ara. Ara gedirsən? New York'a. New York'a? Niye? Ne alacaq sanki? İnşallah mağazam olur. İnşallah. Ben en çok istediğim şeydir de yani hayatta. Öz mağazam olmaq, olması, heç kimden olmadan yani özüm tek başına eləmək. Yüzündən zəhər yağır. Yəqin siz elə görürsünüz. Mən hər şeyə rağmen pozitiv bir insanam. Və qarşımdakı insanlarda pozitiv enerji ötürməyi sevirəm. Pomidor satıram. Neyiniyim? Aybiş deyil ki bu. Tək başına mümkünsüzdür. Mümkünsüz deyilən bir şey yoxdur həyatda. İnsan çalışsa hər şey eləyə bilər. Dükkan istəyirsin, təşkil edin. Çox sağlı ehtiyac yoxdur. Neçədi pomidor? Subaysan, bəli, subayan. Siz elə danışırsınız, elə bilirsiniz ki, xanım heç vaxt heç nə eləyə bilməz tək başına. Elə xanımlarımız var ki, inanın ki, öz ayaqları üstündə özləri durub, heç bir kişiyə ehtiyac duymadan öz işləri qurublar. O qədər xanımlarımız var ki, ona görə də heç nə mümkünsüz deyil həyatda. Gərək həyatda ümidi itirməyəsən, həmişə pozitiv düşünəsən, hər şeyə olumlu baxasan. Ona görə də yenimə lazımdır, hər şeyə olumlu baxmaq. Və inanmaq. İnanmaq başlamağın yarısıdır uşaqlar. Ona görə də çalışın nə istəyirsinizsə birinci növbədə inanın. Salam yaşayasını itirməyəsən, Səudu. Hə. Dayday var arxanda. Hə. Səncə boş-boş danışasınız uşaqlar. Siz şirbürcüsünüz, bəli. İnan başarmanın yarısıdır. Bəli, bu şeyə çox inanıram həqiqətən. İnsan nə istəyirsə, həqiqətən çox istəyirsə olur. O nə cür olur olsun, onu əldə edir. Ona görə də nə olur olsun, mənim özümün hər şey olacaq inşallah. 98. Mən də əkiz əmmidir. Tapıyor özəm. Bir şey istəyirsə, həqiqətən də doğrudan da istəyin o şeyi. Çünki nə vaxtsa olacaq o şey. Azərbaycan da axı bura. Bəli, burada bir nəfər, bir xanım nəsə eləsə özünə tez düzüb qoşurlar ki, bunun nəyi var, nəyi var, gic-gic sözlər edilməyə başlayırlar, tənqid edirlər.